Yoxşu da bu. Bu gözdə də var bu. Ağzı mı yığışdır ha? Canavar. Biraz kısa şəkildə deyin. Uzun Rayonumuzun kətləri var, hər birinin öz ləhcələri var, dilləri var. Ayıb yoxdur, bu da tarixə düşsün. Keçən tarixə düşüb, o təkrar biliyin anasıdır. Başlayıq oradan, Nüsistan. Bizim Nüsistan qohumumuz var burada, əmi oğlum. Ara, oriz! Necəz onu ara, hoş gəlmiz on. Gəncədən Şahbazım oğlum bayaq mən burada görmüşdüm. Onun bir qardaşı var, indi yəqin çıxıb qaçıb gedibdi. Vay dədə, qərəhs bu yapışsın o dodaqları o ətinlə. Ordubad. Saat 5-in yarısında kin olacaqdı. Dəstə. Hı? Həmən kəyindəsən. Allah səhbədən versin. Dırnız. Qoymayacağım. Aşər, davalar. Kilit. Abala, aftahəni neynədən? Dədə, dədə, apardım, qoydum xoladiniki buz yerinə. Oy nənə balası Lənkəran. Oy lali qızıl üzü yaxlədi. Oy lali verdim anam saxlədi. Oy lali anama qurban olum. Oy lali məni tez o saxladı. Dağda gül açdı. Nəməli dili dolaşdı. Tatarın aqqı eli qoçaq qızı. Quş oldu qaşdı. Qatalı oy. Oy dada balası, mən bunlara qulaq asam, mənim ataba atama lənət. Dada balası. Baba oğlan var, gəh burada çalır, gəh burada çalır. Dada balası, bir dənə tut o zəhrimləri çal da. Hələ bir dənə zurna çalan var idi ha. Dada balası oğudların şişitdi. Dedim dada, bu tüpürəcək. Hələ bir dənə bilmirəm, ölü cor deyirlər, diri cor deyirlər. Əlini alıb bu boydana çomaq. Tar çalana deyirsən düz çalmadın. Cücü çalana sən deyir düz çalmadın. Dədə balası bu boydana çomağınla Məhəmməd ümməti müsəlman qorxar. Əgər onlar düz çalmadı, əlivə al yekə bir dayanək yendi kəlasinə. Hı. Hələ bir dənə qız uşağı. Şükür Allaha burada yoxdur. Oxuyurdu, ölürəm, ölür. Qıza, ölürsən, skorupam oşacaq, vur gəlsin, öldürsün da. Çox sağ olun, var olun. İndi mən musiqiçilərimizdən astavari bir dənə mahnı istəyərdim, əgər icazı versəydiniz. Sağ olun. Əziyəm, tən gələ. Bu dağlara duman gələ, tən gələ. Allah səndən bircə bir arzum var. Bu gün toy düyünün əks sədası hamı uzun evizdən gələr. Alqışlar.